kanalımızın dəyərli izləyiciləri, bu gün Simasazır qəsəbəsində yerləşən 2 mərtəbə, 5 otaqlı həyət evi ilə tanış edirəm. Həyət evinin belə bir həyəti var. Bu cisə 1 maşın, cisə də 1 maşın rahatlıqla yerləşər. Gördüyünüz kimi həyətdə manqal var, hər biri düzəldirib. Tam işlək vəziyyətdədir. Burda isə həyət üçün su quraşdırılıb. Cisə də daxil olaq. İkinci mərtəbənin mətbəxini təqdim edirəm sizlərə. Kitəbçiklər tam aididir, iki ailəyə yararlı bir evdir. Gördünüz bu hissə birinci mərtəbənin mətbəx hissəsidir. Hissə də solda bir otaq mövcuddur. Nə adı onu? Otaqdır. Hissə dəsə birinci mərtəbənin sanuzeli yerləşir. Gördüyünüz bu mətbəx və mebel evdə qalacaq. Ev müvafiq qiymətə satılacaq. Bu evin qiymətini irəlilənə dəqiqələrdə sizinlə bölüşəcəm. Gördünüz bu kombi falan hələ qoşdurulub. Evdə hər biri qalacaq. Buradan isə ikinci mərtəbəyə qalxan pilləkanlar yerləşir. Burda isə belə bir kiçik kladovka üçün yer nəzərdə tutulub. Bu hissədə qadov qaçın yerinə zərlətulub. Evin qiymətini irəlilənə dəqiqələrdə sizinlə bölüşəcəm. Evin belə bir xarici yönü var indisə baxaq ikinci mərtəbə ilə sizi tamiş edim. Hazırda ikinci mərtəbənin giriş dəhlizindəyəm. İşdən sağda bu hissədə belə bir otaqdır. Qurana gələcəkdə mətbəx eləmək mümkündür. İki ailə yaşayarsa, o belə aşağıda mətbəx də var. Bu hissədə evin qonaq otağı yerləşir. Bu hissədə yataq otaqlarından biri. Dəyərliz əzizəvin yerləşdiyi ərazi prospekt yolə yaxın bir məsafədir. 2 nömrəli məktəbə, ara supermarketə yaxın bir məsafədədir. Evini üçün qiyməti 60 min manatla satışa çıxarılıb, real alıcılarımıza endirimdən nəzərdə tutulub. Misselə isə sonuncu yataq otağı təqdim edirəm sizlərə. də dəsə evin ikinci mərtəbəsinin salonu zəli yerləşir. Dəyərliz izləyicilər, bu evlə maraqlanmaq istəyən şəxslər telefon nömrəmizlə əlaqə saxlayıb rahatlıqla gəlib görə bilərlər. Telefon nömrəmizi xatırladaq: 070 653 8353. Videonu izləyib kanala abunə olun ki, paylaşılan videolardan hiç sizə kəmənc olsun. Təşəkkürlər.